sözü ilə sayğat sözünün kökü eyni nitq hissəsi deyil. Biz necə baxırıq buradan? Hardan baxırıq bunlara? Luli, lulu şəkilçisinə baxırıq. Adlara artırılan şəkilçidir. Bilirsiniz də duzlu. Bu şəkilçi adlara artırılır. Tutqac söz, sayğat sözündəki qac, tutqac sözündəki qacdır. Tutqac da evdə yemək pişirəndə qazanı götürmürük, belə də yəni. Həmin tutmaqdan tutqac yaranır. Bundan da, bundan, hər nəsə. Deməli müəllimlər, indi sizə desələr ki, saylı sözü ilə sayğat sözü kökü eyni nitq hissəsi, eyni mənadır, bu yanlış fikirdir. Çünki saylı sözünün kökü saydır, saylı. Bizdə hansı saydır? 10 saylı məktəb. 10 saylı məktəb, həmin saydır. Yəni 10 nömrəli məktəb. Amma bunun kökü saymaq feilidir. Aydın oldu. Yəni bunlar bir-birləri ilə eyni kök ola bilməzlər. Eyni kökü yaratmaqdan ötürü sözün kökü eyni məna, eyni nitq hissəsi olmalıdır. Başa düşdünüz? Eyni nitq hissəsi də deyil, o heç, eyni məna da deyil. Başa düşdünüz müəllimlər? Taşı bura yazsalar, saysız sözünü yazsalar, saysız. Saysız sözü saylı sözündən eyni köklü olacaq. Çünki ikisi də addır. Biz bilirik ki, duzsuz sözü var dilimizdə, duzsuz. Yerinə söz qoyuruq da müəllimlər. Kim tapa bilmirsə yerinə söz qoysun. Duzsuz, duzdan duzsuz. Biz bilirik ki, bu sızdır. Bu sız şəkilçisi adlara artırılan şəkilçisidir. Bunun da kökü eynən, bundan nədir? Eyni köklü söz yaradır. Aydın